Prezident İlham Əliyev Özbəkistan Respublikasının prezidenti Şafqat Mirziyevə təbrik məktubu ünvanlayıb. Məktubda deyilir: "Hörmətli Şafqat Miramanovic, əziz qardaşım, Özbəkistan Ali Məclisinin qanunvericilik palatasına seçkilərin uğurla keçirilməsi münasibəti ilə sizi və qardaş xalqınızı ürəkdən təbrik edirəm. Qardaş Özbəkistanın tarixində ilk dəfə olaraq qarışıq seçki sistemi üzrə keçirilmiş bu səsvermə ölkənizin demokratik dövlət quruculuğu prinsiplərinə sadiqliyini bir daha bariz şəkildə nümayiş etdirdi. Səsvermənin nəticələri xalqınızın sizin qətiyyətlə yürütdüyünüz siyasi xəttdə olan inam və etimadını" Sizin təzahürü Özbəkistanın daha da inkişafı və güclənməsi istiqamətində xidmətlərinizə real dəstəyin ifadəsidir. Yeni tərkibdə fəaliyyətə başlayacaq Ali Məclisin Qanunvericilik Palatasının içinə müvəffəqiyyətlər arzuluyuram. Fırsətdən istifadə edərək bir daha sizə səmimi təbriklerimi çatdırır, möhkəm can sağlığı, xoşbəxtlik, qardaş Özbəkistan xalqının rifahı və fəravanlığı yolunda ali dövləti fəaliyyətinizdə yeni-yeni uğurlar və nailiyyətlər diləyirəm.